Əziz Avropa Azərbaycanlıları, gördüyünüz bu firma Alman firmasıdır və Avropada 35-dən artıq filialı var. Bu firma recycling işi ilə məşğuldur. Filiallardan biri isə Ermənistan ərazisində yerləşir. Bu, həmən bu Ermənistan ərazisində yerləşən filialın kimyavi tullantıları Araz çayının sol qolu olan Oxçu çayına axıdılır. Oxçu çayı Azərbaycan ərazisindən keçdiyinə görə bizim flora və faunaya böyük ziyan vurulur. Sizdən Avropa Azərbaycanlıları olaraq buna qarşı keçiriləcək etiraz aksiyalarında iştirak etməyinizi xahiş edirəm.